Qasım. Ay Qasım. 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 Ayıldı. Qəmər, Hay can. bura haradır? Sevinmirsən Qəmər? Niyə sevinmirəm ay Qasım? Sevinirəm. Şükür ki ayıldın. Sevinirəm əlbəttə ki. Bura evimizdir. Axır sən o bananı basıb yedin dana, hə? Bir dənə banan gətirmişdilər dədəmsin, onu da sən yedin. Dənə banan batdı. Dədəm oyanıb ya burada. Ay sağ ol, banan vaxtı deyil də dədən oyandı. Ay bala, Hay can. Qəmər hanı? Buy. Gəlir. Buy, buradayam dana görmürsən məni? Bura bizim evimizdir. Yox. Bu qapını bağlamısınız. Nəyin qapısı? Qapını bağlayın da. Nəyin qapısın Qasım? Toğların. Buy. Bağlayırıq. De bağlayırıq. Gözlə bir dəqiqə. Ay Qasım, Səhv evimiz var, qapısını bağlayaq. Sən də elə danışırsan, e? Nətər evimiz var? Bayaqları o xaloğlu bizə ev af. Bayaqları xaloğlu bizə evin göstərib evin bizə vermədi. Voy. O ev hanı? Vermədi. Də, Ay Qasım. Özün cavabını verdin. Getdik evə getdik, baxdıq ha evə baxdıq ha iki mərtəbə. Qasım, sən yatmışdın, e? 3 gündür. Yəqin yuxuda görüb, e, hə? Yəqin yox, elə dəqiq yuxuda görüb. Bala, o fexuadan ver bir dişdi. Hansı fexuadan? Əlimdəki fexuadan. Bu. Ver də, ver. Sənin deyil, ki, onundur, ver. Verirəm. Gözlə bir dəqiqə verirəm. Gözlə. Qasım, Fexua versin. sən özünə gəl. Mən sənə hər şeyi başa salacağam, hər şeydə danışacağam. Yaxşımı? Hə. Xaloğlu sağ olsun. Hə, O almadan sağ ver olsun. dişliyim. Verirəm. Gözlə bir dəqiqə. Bu soyun bu. Ananas da geç soyulandır. Qasım müəllim, Allah sizə ailənizin başının üstündən əksik eləməsin. Amin, amin. Amin. Əgər sən belə sən bananı yeyən. Mən dədəmin adından sizə çox sağ ol deyə bilərəm. Yəni belə yəni başqa nə lazımsa mən qulluğunuzdayam. Yəni həqiqətən çox əziyyət çəkdiniz siz də. Bilmirəm. Bilmirəm biraz dədəyə meyilliyəm mən. Nə ola bilər suala Ay verə bala. bilərsiniz Hədə nə olub? ki, belə yaraşıqlı olur. Bu qız kimdir? O qız Bu qız, Allah aç ağzını. Yox, qız kimdir? Qız Qasım, sən burada yatanla bizə o qədər yaxşı baxır, elə gözəl qulluq eləyir, sağ olsun. Öz də gözəldir, elə xasiyyəti də özü kimi gözəldir. Çox sağ olun. Mən sizin ailəni çox sevdim. Sağ ol. Siz hər çətinliyə rağmen bu qədər sevgi ilə bir-birinizə bağlısınız. Bu məni çox duyğulandırdı. Hə, eləyik, eləyik. Bax, aç ağzını, aç. Ye, ye ətə cana ye, bax. Ay bala, nə olur? Ay bala, nə olur? Nə olur? Bir diqqətli ol da, na. Diqqətli ol. Fikri qalıb qızda, fikri qalıb qızda. Amma Yaşdan sənə qədər, bir şey yaşdan- deyim. Həqiqətən yaxşı qız da, Qasım, həqiqətən. Yersənmi maman qurban? O qız kim idi? Maman qurban. Keç Qasım, sən keç. Keç. Özünə fikir vermirsən də, özünə fikir vermirsən. Hər şeyi canından artıq tutursan ay Qasım. Yadında saxla ki, oğuldur, qızdır, övladdır, boş şey deyə hamısı öz-özünə böyüyüb gedəcək. Kişiyə qalan xanımıdır, xanıma da qalan kişisi. Heç salamat qalın, mən gedim. Ay evini silirsin. Dədəmə hər dəfə evdə bir şey olanda məni silirsiniz. Mənim günahım nə deyil? Mən şükür eləyim ki, dədəmə heç nə olmasın. Hə, bir dəqiqə dayanın görüm, zəng gəlir. Kəramətdir. Hə. Alo. Hə, Kəramət. Yaxşıyam, hə, çıxdıq. Nə olub? Kəndə gəlim? Niyə, nə olub? Alo. Sən öləsən, gələn söndüyək. Ha, bala, bunu zaryatkaya qoy da, bunu zaryatkaya qoy da. Lazım olanda, boş-boş söhbət olanda sönmür. Sən cibinə qoyanda 100% deyil. Nə deyir? Deyir kəndə gəl. Deyir gəlin kəndə vacib sözüm var, bu da söndü, heç bilmədim nə deyir. Gedək də, gedək. Vacib sözü varsa gedək. Gəlin gedək də, gəl. Bunu zaryatkaya Nə vaxt zaryatka saxlayıb bu? Bunu İmkanlaşdıraq nazik Qasım. adaptörlə qoy da. İmkanlaşdıraq sabit telefon götürək. O qalınla qoysan götür.